Etibarlı mənbələrdən aldığımız məlumata görə 11 noyabr 2021-ci ilin tarixində gecə saat 12 radələrində Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyev şəxsən Dövlət Təhlükəsizlik Nazirliyinin padvalında Maqsud Mahmudova işkəncə verib. Bu işkəncələr onun əsasında verilib ki, bilirsiniz ki, Maqsud Mahmudov Əli Nağıyevin səs yazılarını ortaya çıxartmışdı. Hansı ki, Əli Nağıyev orada milyondan gedən rüşvət almışdı və söz vermişdi ki, kiminsə oğlunu işə düzəldəcək və həmən insanın evladını öldürtdürmüşdü. Biz bu xəbəri ona görə paylaşırıq ki, belə bir məlumat almışıq və etibarlı mənbə iddia edir ki, Maqsud Mahmudov həqiqətən də çox pis vəziyyətdə döyülüb Əli Nağıyev tərəfindən. Əli Nağıyev, bəli, çekistdir. Əli Nağıyev əxlaqı olmayan bir şəxsdir. Əli Nağıyevin əxlaqı olsaydı, vicdanı olsaydı, qeyrəti olsaydı, gedib İlham Əliyevi həbs eləyərdi 700 milyon yinti ilə. Bəli, İlham Əliyev Əli Nağıyevi təyin edib həmən vəzifəyə. Əli Nağıyev heç vaxt İlham Əliyevi və onun kimilərini həbs eləməz. İlham Əliyevin şəxsi təyyarəsi Ukraynanın Lübov şəhərinə uçmuşdu, xatırınızdadır. Və Maqsud Mahmudov götürülüb Azərbaycana gətirilmişdi. Və bu günləri Maqsud Mahmudov işkəncələr altındadır. Maqsud Mahmudov ola bilər haçansa İlham Əliyevi dəstəkləyib və İlhamla irəli deyib. Amma o görüb ki, İlhamla irəli yox, İlhamla ancaq bataqlığa getmək olar. Bəli, öz səhvini başa düşərək keçmişdi, müxalif olmuşdu və İlham Əliyevi tənqid edirdi. Onun ailəsini tənqid edirdi və məmurları tənqid edirdi. Çox bir insanlar bundan narahatlıq keçirirdilər. Bəli, Maqsud Mahmudov günlər işkəncələr altındadır. Ona görə ki, Maqsud Mahmudov ölkəni tərk edərkən başlayıb bu hakimiyyəti tənqid eləməyə. Bəli, ona görə də günləri biz Maqsud Mahmudova azadlıq tələb edirik. Eləcə də bütün siyasi məhbuslara işkəncələrə son deyirik. Siyasi məhbuslara azadlıq diləyirik və bu hakimiyyətdən tələb edirik ki, siyasi məhbuslar qeyri-şərtsiz türmədən azad edilsinlər. Sağ olun. Sizinlə mən Orxan Ağayev, Hüseyin TV.